Salam dəyərli izləyicilərimiz, bu gün sizə təmirli şəkildə satılan mənzil çəkib təqdim edirəm. Başlayaq dəhlizdən. Bax, bura bizdə dəhlizdir. Buradakı blok. Burada hamamın ayaq yolsudur. İridir hamamın ayaq yolsu. Bu sadəcə işıqdakı yoxdur. Ona görə biraz qaranlıq düşə bilər. Buradakı mətbəx. Ümumi sahəsi 84 kvadrat. Yeni tikilmiş binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz. Burada yataq otağıdır. Bax, biri bir yataq otağı. İşıqla suyun xətti çəkilib var. Yəni, təmiri başlayanda istifadə edə bilərsiniz. Bu da ki evimizin qonaq otağıdır. Xırdalan şəhərində düz ana yolu üstündə, yoldan 50 metr aralı. Yeni tikilmiş binanın 3-cü mərtəbəsində yerləşir, 84 kvadrat. Təmirsiz şəkildə satılır. Qiymət 1000 manatdan. Kim alsa Allah xeyir versin.